Aqrar sahənin inkişaf etməsi üçün ixtisaslı kadrların olması vacib olan amillərdəndir. Məhz elə bunun üçün də Respublikada aqrar sahə üzrə kadrlar hazırlayana Azərbaycan Dövlət Aqrar Universitetinin maddi texniki bazası gücləndirilir. Belə ki, ailə təhsil ocağının 2500-ə yaxın tələbəsinin təhsil alması üçün müasir tələblərə cavab verən yeni korpus inşa edilir. Azərbaycan Dövlət Aqrar Universitetinin yeni tədris korpusunun inşasına ötən ilin yayından başlanılıb. Tələbə şəhərciyində tikilən 5 yeni binanın inşası üçün 1,5 hektar yer ayrılıb. Artıq binalarda beton və hörgü işləri yekunlaşıb. Paralel olaraq bütün binaların fasadları milli memarlıq üslubunda işlənilir. Xüsusi layihə əsasında inşa edilən binalarda tələbələrin təhsil almaları üçün laboratoriyalar, tədris otaqları, elektron kitabxana, kompüter mərkəzi, idman və aks zalları olacaq. Həmçinin burada aqrar yönümlü 3 mərtəbəli peşə məktəbi də inşa edilir. Artıq binanın 3-cü mərtəbəsində son tamamlama işləri gedir. Gələcəkdə ərazidə tələbələr üçün yeni yataqxana və yeməkxananın da inşası nəzərdə tutulub. Bina 5 blokdan ibarətdir. A, B, C, D, Y bloklarıdır. Hər bir blokda paralel işlər gedir. Yəni burada indi hal-hazırda artıq zirzəmidə artıq bütün elektrik işləri, havalandırma sistemi hamısı yekunlaşıb. Burada amfiteatr tipli 4-cü mərtəbədə 2 auditoriya, 150 nəfərlik auditoriyalarımız vardır. Hündürlüyü 6 metr 50 sm hündürlüyündə nəzərdə tutulmuşdur. Hal-hazırda onun tamamlama işləri gedir. Həmçinin tədris binalarının həyətində 500 kub metr su tutumu olan 2 ambar da yaradılıb. Bundan başqa transformator məntəqəsi, qazanxana və mərkəzi isidib, soyutma sistemi də qurulub. Burada tələbə parkı, idman meydançaları, istirahət güşələri, eləcə də yaşıllıqlar salınacaq. Əsasən tikintidə yerli inşaat materiallarından istifadə olunan binalarda 250-yə yaxın inşaatçı çalışır. Yeni tədris korpusunun gələn ilin ortalarına kimi təhvil verilməsi nəzərdə tutulur. Elnur Vahidoğlu, Ceyhun Elbirsoğlu, Gəncə.